Allah'ın salamı olsun hər kəsin üzərinə, amin. Deməli, bir şey var, qurban olmalı. Mağazinlərə gedəndə uşaq detski paltarlara baxanda görürük ki, qəşəng qız paltarları satılır, yəni ki, rəngi xoş olur da, forması. İndi kişi paltarlar, ya gələcəyin kişiləri olan bu oğlan uşaqlarının paltarlarına baxanda isə detski paltarları, uşaq paltarlarına dəhşətdir də, böyle indi də çıxıb o ilə göz belə qəribə nə maska olurdu ya, belə qəribə bilinməyən məxluqların şəkli kimi, o filmlərdə var, qəribə sifətlərdə. Bax, o şəkilləri nasıl edirlər, çəkirlər paltarların üstündə, oğlan uşaqların paltarların üstündə. Nə bilim, avtomat satırlar, o olan, neyse. İndi oğlan kuklayla oynaya bilməz mi? Oynaya bilər. Düzdür, aysa o. Kuklayla oğlan oynamasa əgər, niyə görə o sabahları qadının qədrini necə biləcək, uşağına necə qızı ola bilər, oğlu ola bilər, uşaqdır da, kuklada uşağı xatırladı. Bir də bir dənə, neyse, yaxşıdır. Çox maraqlıdır. Qab mağazinlərinə girib soruşmuşam bir ikisini, amma onlar satıcıdır, bilmirlər. Bu, məsəl üçün, mən qabı axtarırım, 2-3 ildir qab istədiyim deməyim, çünki mən çox şey istəyə bilərəm, amma yəni, ürək açan qablar satmırlar. Məsəl üçün, kraskaz da gülü göy rəngdə, qara rəngdə, qarışın rəngdə çəkib qabı elə naxışlayıb satmaqdan sonra internetdə qəşəng naxışlar var, təbiətdə naxışlar var, çəkmək olar, rəngi də normal qoymaq olar. Gülüyə qara, göy, qarışın olmalıdır ki. Belə. Beyində dincəlmə getsə. Nədən də bu ay mələ? Ya da görsən, ağ qablar son vaxtlar çox satılır. Bir dənə belə zərb qoyurlar, ya da qoymurlar. Kim icazə verir? Yəni, nəyə görədir? Qəşəng, məsələn, naxışlı qablar sata bilərlər. Elə kişi kostyumlarda naxışlı, güllü ola bilər. Bizdə biri var, adı nədir, yadından çıxıb. Qəşəng güllü kostyumlar geyinir. Leyla Aliyeva ilə şəkli var ona. O psixolog, nədir, əvvəllər yardım paylayırdı. Məsələn, Paçkan paltarlarını çox sevirəm. Nəyə görə? Qızın da dinləsində, inşallah. Deməli, çox gözəl rəhlər seçirlər. Forması birinci gözəldir. Yəni, uzun olur. Şalvarın üstünə salmaq. İnşallah Laləzər də qulaq asar. Lalə nə deyir? Niyə salmır şalvarın üstünə paltar? Salmır ona görə ki, deyir, o vaxt deyirdi, texnikumda hamı edir, mən deyirəm, qızlar hamısı edir. Nəysə, indi əsas məsələ nədir? Nur surəsi 24-ü xatırlatmışsan. 24-cü surə, Nur surəsinin 1-ci ayəsini xatırlatmışam. Kəşki Lalə bu videoya qulaq asar, inşallah, amin. Deyərəm, tapşıraram. Amin, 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 amin. Gedin, ifrat eləməyin. Ya Allah, Ləbbək ya Allah.